Azərbaycan ordusunun şəhid zabidi, tabor komandiri Mayor Rəhim Hüseynov 2020-ci ilin yekunları üzrə NATO-nun ləyaqətli xidmət medalına layiq görülüb. Cəsur döyüşçünün mükafatı anım mərasimində ailəsinə təqdim edilib. Motatıcı taqım komandirliyindən tabor komandiri vəzifəsinə də yüksəlmiş Rəhim Hüseynov yüksək keyfiyyətlərə malik intellektual səviyyəli zabit hər bir əskərin sevgisini qazanan komandir kimi xarakteriz edilir. Şəhid Mayor dünyanın aparıcı ölkələrində beynəlxalq əhəmiyyətli kurslarda iştirak edib. Azərbaycan zabitinin ən yüksək mənəvi və iradi keyfiyyətlərini özündə birləşdirən igid zabitimiz xidmət müddət ərzində NATO təlimləri və kursları çərçivəsində keçirilən beynəlxalq tədbirlərdə Azərbaycan silahlı qüvvələrini layiqincə təmsil edərək Azərbaycan bayrağını həmişə şərəflə daşıyıb. Cəbrayıl, Füzuli və Qubadlı rayonları uğrunda hərbi əməliyyatlarda düşmənin məhv edilməsi üzrə qarşıya qoyulmuş döyüş tapşırıqlarını uğurla yerinə yetirib. Göstərdiyi qəhrəmanlıq nümunələrinə görə Qarabağ ordeni vətən uğrunda Cəbrayıl və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib.